Mahnı ifa edib paylaşmışam. Orada fortepianoda sadəcə akordlardan istifadə edirəm. Bir xanım yazıb ki, vay vay biabçılıq. Soruşdum ki, xanım nə işlə məşğulsunuz ki, musiqi haqda fikir bildirirsiniz. Dedi, Tovuzda kartof əkirəm. Biraz yazışdıq, sonra qayıtdı ki, əslində pis oluram, baxıram bahalı maşınlarınız, evləriniz var, mən isə burada əziyyət çəkirəm. Qərar verdim ki, artıq iradlara fikir bildirməyəcəm. Bəziləri başqalarının yaxşı gününü özlərinə bədbəxtlik kimi qəbul edirlər. Bir az serk azı istinadən xəbər verir ki, bu sözləri Instagramda paylaşdığı videoda müğənni Afət Fərman qızı deyib. O paylaşıma bu sözləri də əlavə edib. Dəhşətdir. Axırımız hara gedir? Allahın yazdığı qismətdir. Mən günahkar deyiləm. Kartof əkmək öz zəhməti ilə əziyyət çəkib halal pul qazanmaq ən gözəl bəxtdir. Bizim isə gecəmiz gündüzümüz yoxdur. Yollarda qəzalardayıq. Adımıza da 100 cür söz qoşurlar. Nə uşağımız üzümüzü görə bilir, nə də qohum-əqrəba. Kaş mən də sadə ev xanımı olardım, kartof da əkərdim, heyvana da baxardım.